Bura Şəki rayonu Qayabaşı kəndidir. Bu gördüyünüz bir otaqlı daxma isə şəhid Fərid Hüseynovun evidir. Görün, vətən uğrunda şəhid olan igidlərimiz hansı şəraitdə yaşayırmış. Azərişıq bir müddətdir bu daxmanın işığını da kəsibmiş. Fərid şəhid olan günü isə bu daxmanın işığı verilib. Hətta bu ailə dəfələrlə 190 manat yardım üçün aidiyyəti qurumlara müraciət edib, ancaq onlara müxtəlif bəhanələr gətirərək yardım verilməsindən imtina edilib. Onların öz övladları üçün ehsan verməyə belə imkanları yoxdur. Daha ətraflı gəlin elə ailənin öz dilindən eşidək. Bu şəhidə və şəhidin qardaşı 190 manatı niyə qıymadı? Sosial yardımla bağlı müraciət edirəm. Siz veriblər? Utanırsınız mı? Mən əvvəllər müraciət edirdim belə video çəkilişlərinə. Bu nazirliyin, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin bir işçisi var, Fazil Talıbov. İctimaiyyətlə əlaqə şöbəsi. Yalanı gerçək həll edirdi. Yarı həll edirdi, yarı vətəndaşı yola verirdi, gedirdi. Amma indi Fazil Talıbov deyir ki, biz baxmırıq. Baxmırsan Fazil Talıbov şəhidin qardaşına sosial yardım verilməyib. Şəhidə sosial yardım verilməyib. Fəhləliklə 190 manatı qıymamısınız. Bax, bu evdə yaşayıb. Şəhid ailəsi. O günləri bir açıqlamanıza baxdım, dediniz biz şəhid ailələri. İndi təcili evin tikim vətəndaşa. Utanırsınız mı? Ailənin, şəhid ailəsinin ehsan verməyə imkanı yoxdur. Kənd cəmaatı yığışır. Hani Şəkinin icrabatçısı? Hardadır? Ajda Pekkanı mı hansısa tür müğəllisə torpaq bağışlayan, villa bağışlayan, oğuzünə, oğlanlarına, qohumlarına, əqrabalarına böyük sərvətlər yığan? Hani Şəkinin icrabatçısı? Niyə burada yoxsan? Niyə bunların adi evlərinin qabağına iki qamaz şəbə töhməmişsə kimi şəhidin ailəsinin yasına gələnlər, baş sağlığı verənlər heç olmasa ayaqqabısı batmasın? Bunların ayaqqabısı batar, sizin vicdanlarınız palçıqlıdır. Ayıb olsun sizə. Mən buradan üzümü tuturam Şəki şəhər icra hakim başçısına. Ayıb olsun sana. Gəlib deyin niyə qədər sizə. Neçə gün şəhid olubdu? 8 gün şəhid ola, icra başçısı gəlmir. Bu da Ağdamın, Bərdənin icra başçısı deyil, deyəsən ki, orada müharibə gedir, baş çatdıra bilmir. Niyə gəlməmişsən sən? 8 gündür bu ailə. Bax bu balaca, bax bu daxmaya. 10 manatın yoxdur sənin gətirib bura despey vurasan? Yoxundur sizin? Bütün Şəkini hasar edib götürmüşsən özünə. Yoxundur səni? Mən də şəhid ailəsiyəm. Şəhidə bu cür bir hörmət qoyursan? Hadi sənin oğlu. Niyə bu şəhidin ailəsi belə vəziyyətdə yaşamalıdır? Niyə bu günləri cuma axşamı ehsanı verə bilməməlidir? Niyə? Belə yaşayış olar, belə durum olar. Cuma deyib, 8 gündür şəhid olan evində ət yoxdur, yemək yoxdur. Belə vəziyyət olar. Niyə bunların hamısı sizə ölkə prezidentini deməlidir? Gələk detağa gələk qolunuza qandal vıraq, ondan sonra yalvarasız ki, cənab prezident səhv eləmişik. Utanmırsınız siz. Vicdanınız yoxdur. Niyə bunun 190 manatını verməmişsiniz? Niyə buna sosial yardım düzəltməmişsiniz? Niyə buna məşğulluqla təmin eləməmişsiniz? Niyə gedib nazir Salih Babayev bahalı lüks binalarda kirayə ev götürüb, ay 2500-5000 dollarlıq kirayə ödəyib yaşaya bilir, amma şəhid ailəsi bu vəziyyətdə yaşamalıdır? Salih Babayev o ölən bir həftəlik qotur heyvanlarından yox idi bunlara da verəsə? Heç olmasa dilin uzun olaydı ki, mən bu ailəyə dəstək durmuşam. Utanmırsınız siz. Niyə insanları belə disindirirsiniz? Niyə insanları özünüzə qarşı şeylirsiniz, qaldırırsınız? Niyə bu xalq cənab prezidentə göstərdiyi məhəbbət kimi sizə də göstərməməlidir? Niyə bu siz cənab prezidentin ali baş komandanın əsgəri ola bilmirsiniz? Niyə bu dağıtmaqla, insanları incitməklə, insanları hörmətsizlik etməklə şeylirsiniz? Nifrət qazanırsınız. Kim edirsən? Sən kim məzmirəsən? Salih Babayev. Niyə bu insanlar bu durumda yaşamalıdır? Mən xəcalət çəkirəm, mən ölürəm. Evin televizoru yox. Evin şəraiti bax bu vəziyyətdə. Bir otaqda iki qardaş ailə yaşayır. Ata yox, ana yox. Pensiya almır, sosial yardım almır, maaş almır. Niyə bu vəziyyətdə yaşamalıdır bu ailə? Yoxdur sizin vicdanınız, yoxdur sizin kişiliyiniz. Bəs bunun qardaşı gedə qoca vəddə şəhid olub gəlib. Və
Bəs bu adamın işığını kəsirsiniz. Adam erməni ilə vuruşursunuz, gəlib burada işığını kəsirsiniz. Sizdə bir vicdan yoxdur. Nə qədər borcu görə işığı kəsmişdilər? Anasının 160 yasından. 160 vaxtdır. Anası öldü yasından sonra imkanlar olmadı. Nə qədər anasının yasından, neçə aydır yasından olubdu anası? Anası 3 ildir, 4 ildir. 3 ildir ki o işıq kəsildi, nə qədər bir də kəsildi? 4 ildir işıq kəsildi, ay kişinin oğlu. Amma utanmaz utanmaz gəlib deyilər ki, gəl gədə vətəni qoru. Başa çıxmam, vətəni mən qoruyacamsa, sənin balaların nəyə lazımdır? Şuşada özünüzə villa tikəsiz. Şeydə, Ağdamda özünüzə bahalı restoranlar açasız. Ayıp değil mi? Mən buradan ölkə prezidentinə, Cənab İlham Əliyevə, mən Mehriban xanıma müraciət edirəm. Sizin qadanız tökülsün, sizin tapşırıqlarınızı yerinə yetirməyən məmurların ürəyinə. Mən sizə yalvarıram, xahiş edirəm. Bu ailəni dərhal nəzarətə götürmək üçün tapşırıqlar verin. Xahiş edirəm sizdən. Biz sizə ömür boyu necə deyələ, biz sizi əskəriniziyik. Biz sizi sevirik. Torpaqlarımızı aldın verdin. Qəşək sərkər desən. Amma sizin məmurlarınız bu insanları bax bu vəziyyətə salır. Rəzil gününə. Şəhidin qardaşı bax bu durumda yaşayır. Bir ehsanı verə bilmir. Qardaşına bir ehsanı verə bilmir. Tüh Şəkinin icra hakimiyyətinə. Tüh Əmək və Əhali Sosial Müdafiə Nazirliyinə. Tüh bu xalqın hesabına milyonlar qazanan məmurların. Onlar belə. Ayıp değil mi? Gələn var məmurlardan, icra hakimiyyətindən, Əmək və Əhali Sosial Müdafiə Nazirliyinə. Bu da şəhidin qarşısında. Abi biz xəstə düşmüşük. Kəndin uşaqları, ay kişi. Kəndin uşağında olan qeyrət bizim rayon icrabatçısında yoxdur. Şəkinin icrabatçısında yoxdur. Kəndin uşağında olan qeyrət Əmək və Əhali Sosial Müdafiə Nazirliyində yoxdur. Niyə kəndin uşağı bu millət şəhid üçün əziyyət çəkməlidir? Kəndin imkanı olan uşaqları hamısı əl atıb 400, 500, 600 manat maaş, pul, nə imkanları çəkməlidir? Qəpik-qəpik yığır, elə mi ana? Hə, veriblər, yəni, burada bir mübarizə adında oğlan var, elə o kömək eləyibdir, şey, burada biraz imkanı olan uşaqlar. Da yasını, yedisini veriblər. Üçünü veriblər. Ooo, can hanım, can, can, Allah bunları nəhlət eləsin. Can anam, Allah bunları nəhlət eləsin. Yandım ilahi, insan belə yanmazmış ilahi. Öləndən, elə qırxından sonra da ışıqları kəsməndir. 4 ildir. 4 ildir. Və utanmaz utanmaz bu işıq yanmayan evdən gələndə uşaq aparlar, elə mi? Bir de şəhid qapıdan gələndə işıq yandırlar. Baba Rizeyevin milyonları var. Milyonları var, Baba Rizeyev. Mən xəcalət çəkirəm sizin yerinizə. Salih babayım, mən sənin yerinə xəcalət çəkirəm. Mən Şəkinin icra başçının yerinə xəcalət çəkirəm. Ayıb olsun sizə. Bu xalq sizi bağışlamayacaq. Bax, bunu bilin. Cənab prezidentə güvənirik. Bilirəm ki, tezliklə bu məsələni nəzarətə götürüb sizin haqqınızda tədbir görəcək. Ayıb olsun. Bacım, ən azından... Bir yerdə elə onkoloji xəstəlik yeriyə bilmirdi. Elə bax, o şəhid olan oğlan qucağına adı bir kiçik dəmir. Ağladı, qurdu bir təri, tana-tana, hamam yox, şey yox, ay bala, evin içində bu uşaqlar onu kimdirirdi, qayırırdı, baxırdı ilə. Bu bir otaq ilə? Bir otağın içində ilə, hamısı, bax, Allah haqqı, bala. Elə zulümlə, hər adam müraciət elədi ki, zəlzəl olub, qapın ağzadı, hər yanı çıxıb tökülür. Gördüm, hə, çəkmişim. Kömək eləyə bilməyir, yarım, qardaşlarım da, mən də mübatişəm, imkanımız yox deyil, hamımız bir təri, kasıb ailələrik də dolanırıq. Yazıqına qədər şey elədi, eləyə bilmədi. O da imkansızlıqdan da o anası elə getdər baba. Təşəkkür eləm. Və şeydi, dərmanlarını ala bilmirdi. Yox, elə. Rahat qidalana bilmirdi. Bunlar gedib meşok qaldırırdılar, ay bana, ona buna taxıb. Meşok qaldırırdılar, nə bilim, pəyər təmizlədilər, nə bilim, kim nə buyursa ələ yaxında işlədirdilər. Elə zulümdən 10 manat, 20 manat belə. Elə də, nə bilim. Onunla gedirdilər, onun dərmanını baxdılar. Mən də şəhid ailəsiyəm. Mən də şəhid qardaşıyam, heç canımı sıxma. Naratuma elə bu Şəkin icra başçısının bir tayda Bərdədədir. Naratuma vidadı sevdi, o da onu kimidir. Naratuma, bunlar amansızdılar, bunlar qansızdılar. Bunların oğlanları çıxmadı bu cəhmə vaxtı. Bunların oğlanların əlində silah, əynlərində heç o hərbi paltarı belə geyinib şəkil də çəkdirmək üçün. Elə mənlər ki, birdən çaşıb bunları apararlar. Bu əlində paltarında bunlar görüb apararlar, elə bilərlər ki, vətənpərvərdir. Ona görə heç o geyimi də geyinmədilər. Narahat olma, amma mən inanıram ki, Azərbaycanın qeyrətli oğulları, bax bu sözü mən sənə deyirəm, canımı qoyacam, qanımı qoyacam, bax sabah bütün dünya buna baxacaqdır. Əmək və Əhali Müdafiəsi Nazirliyini ayağa qaldırdırıb
sənə evi titrətdirəcəm. Çünki bu sənin haqqındır və sizə düşür. Onun başqa bir yolu yoxdur. Onlar eləməsə belə, narahat olma, Azərbaycan qeyrətli onlar bunu sayılacaqdır. Və təşəkkür.